Cənubi Qafqaz sivilizasiyaların kəsişdiyi məkan, imperiyaların, mədəniyyətlərin və dinlərin toqquşduğu bir yerdir. Buradan karvan yolları keçib, şəhərlər tikilib, xanlıqlar yaranıb və məhz burada imperiyaların taleyi həll olunub. Cənubi Qafqaz həmişə mübarizə meydanı olub. Əsrlər boyu bu torpaqlar uğrunda Fars, Türk və Rusiya imperiyaları savaşıb. Hər bir imperiya öz tarixi izini buraxıb, amma əsl əziyyəti bu torpağın xalqları çəkib. Cənubi Qafqazı anlamaq üçün xəritəyə baxmaq kifayət edir. Bir tərəfdən Qara dəniz, o bir tərəfdən isə Xəzər dənizi və onların arasında dağlar, dərələr. 18-ci əsrdə köhnə İpək yolu zəifləsə də, bölgənin ticarət əhəmiyyəti hələ də çox böyük idi. Xüsusilə Xəzər dənizi vasitəsilə yeni ticarət yolları yaranırdı. 1-ci Pyotr yazırdı: Dərbənd və Bakı şərqin açarıdır. Cənubi Qafqaz çoxmillətli və qədim sivilizasiyaların qovuşduğu bir bölgədir. Burada əsasən Azərbaycan türkləri, gürcülər, ermənilər, ləzgilər, talışlar, avarlar və digər millətlər yaşayır. Hər bir millətin öz adət-ənənələri, öz tarixi və öz dili var. Əsrlər boyu Cənubi Qafqaz savaş arenası olub və hər üç imperiya burada öz yerini bərkitmək istəyib. Xalqları sürgün edərək, şəhərlərin adını dəyişərək. Məhz həmin dövrdə xarici idarəçilik ənənəsi yarandı. Parçala və hökm sür. Qafqaz xalqları tez-tez yad qüvvələrin oyununun piyada fiqurlarına çevrilirdi. Onları bir-biri ilə üz-üzə qoyurdular və bu yolla öz nəzarətlərini qoruyurdular. 1720-ci il Səfəvi dövləti tam zəifləyir. Əfqan üsyanının nəticəsində İsfahan 1722-ci ildə üsyançılar tərəfindən ələ keçirilir. Dövlətin idarə sistemi dağılır, mərkəzi hakimiyyət iflic olur. Bu vəziyyətdən həm Rusiya imperiyası, həm də Osmanlı imperiyası istifadə etməyə çalışır. Hər iki tərəf Cənubi Qafqazı və Azərbaycan torpaqlarını bölüşdürmək istəyir. Şimal müharibəsindəki qalibiyyətindən sonra 1-ci Pyotr Qafqaza yürüş etməyi planlaşdırırdı. 1722-ci ildə 1-ci Pyotr Xəzər yürüşünə başladı. Məqsədləri Xəzər dənizi sahillərinə nəzarəti ələ keçirmək, Qafqaz və Azərbaycan üzərindən Hindistana ticarət yolları açmaq, Osmanlı imperiyasının bölgədəki nüfuzunu zəiflətmək və yerli xristian əhalisinin nüfuzunu daha da çoxaltmaq idi. Yürüşdən əvvəl 1-ci Pyotr Manifest adlanan rəsmi bəyanat yaymışdı. Bəyanatda deyilirdi ki, güya səbəb torpaqlarımızı işğal etmək deyil, tərsinə quldurlardan və vəhşilərdən qorumaq idi. Onlar Səfəvi dövlətini viran qoymuş və Rusiyanın ticarət yollarına təhlükə yaratmışlar. Biz sülh və ədalət gətirmək üçün gəlirik. Kim könüllü şəkildə bizim hakimiyyətimizi tanıyarsa, o himayəmizi və mərhəmətimizi qazanacaq. Bu yürüşün sonu 1723-cü ildə Peterburq müqaviləsi ilə bitdi. Müqavilənin şərtlərinə görə Rusiya imperiyası Dərbənd, Bakı şəhəri ilə yanaşı Gilan, Mazandaran və Astarabad əyalətlərinə nəzarət hüququ əldə edirdi. Bunun müqabilində isə Rusiya Səfəvilərə əfqanlara qarşı mübarizədə hərbi yardım göstərməyi öhdəsinə götürürdü. Osmanlı imperiyası isə Qars, Ərzurum və Van istiqamətlərindən hücuma keçərək Səfəvi torpaqlarına daxil oldu. Hədəf Cənubi Qafqazın qərb hissəsini, yəni Gürcüstan, İrəvan, Gəncə və Təbriz bölgələrini ələ keçirmək idi. Hücum çox sürətlə aparılırdı. Çünki Səfəvi ordusu dağılmışdı, yerli hakimlər arasında ixtilaf vardı, əhali müharibədən və xaosdan bezmişdi. 1724-cü ilin 26 iyununda Rusiya və Osmanlı imperiyası arasında rəsmi İstanbul müqaviləsi imzalanır. Bu müqavilə Peterburq müqaviləsindən bir il sonra bağlanılmışdı və məqsədi Səfəvi dövlətinin torpaqlarının bölüşdürülməsi idi. İstanbul müqaviləsinin əsas maddələri Rusiya Xəzər sahili torpaqları özündə saxlayırdı, Osmanlı imperiyası isə Qafqazın qərb hissəsini, Gəncə, İrəvan, Tiflis və Təbriz istiqamətini öz nəzarətinə götürürdü. Hər iki tərəf bir-birinin bu bölgədəki hakimiyyətini tanıyırdı və bir-birinə qarşı hərbi əməliyyat aparmamağı öhdəsinə götürürdü.
1-ci Pyotr və Osmanlı sultanı 1-ci Əhməd faktiki olaraq Cənubi Qafqazı bölüşdürdülər. Qərbi Osmanlı, şərqi isə Rusiya nəzarətinə keçdi. Bütün bu xaos içində Xorasan çöllərindən bir adam qalxırdı. Asiyanın son böyük fatehi, sadə bir türk, amma taleyi onu imperiyaların səviyyəsinə qaldırdı. Onun qarşısında böyük bir missiya dururdu. Torpaqları düşmənlərdən azad etmək və Əfşarilər adlanan qüdrətli dövləti yaratmaq. Onun adı Nadir Şah Əfşar. Nadir yoxsul bir türk ailəsində doğulmuşdu. Atası quldurlar tərəfindən öldürüləndən sonra o uşaq yaşlarından silahlı dost, döyüşü isə həyat yolu seçdi. Nadir hələ yeniyetməykən ticarət karvanlarına hücum edən quldurlara qarşı döyüşür, sonra öz kiçik dəstəsini yaradır. Bu dəstə zamanla onun şəxsi ordusuna çevrildi. Bu vaxt Səfəvilərin varisi 2-ci Təhmasib Xorasanda gizlənirdi. O, atasının taxtını geri almaq istəyirdi. Amma ordusu yox idi. Təhmasibə xəbər gəlir. Xorasanda bir sərkərdə var. Adını hər kəs qorxu ilə çəkir. Nadir Qulu bəy. Təhmasib onun yanına çağırır. Nadir deyir: "Əgər sənin adın altında ölkəni azad etməyə icazə versən, bu torpaqlarda yenidən nizam yaradaram." Beləcə Nadir Şahın yüksəlişi başlayır. O Səfəvilərin sərkərdəsi olur. Əfqanlara qarşı yürüş edir. 1729-cu ildə isə Mirçəxor döyüşü, Nadirin böyük zəfəri. Əfqan hökmdarı Əşrəf xan məğlub olur. İsfahan azad edilir. Nadir əvvəlcə ölkəni birləşdirməyə başladı. Xaotik vilayətlərə nizam gətirdi. Vergiləri azaldıb ticarəti canlandırdı. Ən böyük gücünü isə orduya yönəltdi. O hərbi islahatlar etdi. Silahları Avropa sisteminə uyğunlaşdırdı. Tüfəngçilər və artilleriya birlikləri yaratdı. Süvari ordusunu bölmələrə böldü. Döyüşdə nizam və sürəti birləşdirdi. Nadirin nizam-intizamı o qədər sərt idi ki, bir əsgər kiçik səhvə görə belə cəzalandırılırdı. Nadirin növbəti məqsədi işğal altındakı torpaqları geri qaytarmaq idi. O, Osmanlı imperiyasına qarşı yürüşə başladı. O zaman Azərbaycan torpaqları Osmanlı işğalı altında idi. Nadir əvvəlcə İran və Xorasanda gücünü bərkitdi. Sonra Azərbaycan istiqamətinə yürüşə başladı. Bu dövrdə Rusiya artıq Xəzər sahillərini işğal etmişdi. Amma 1-ci Pyotrun ölümündən sonra Rusiya Qafqazda mövqelərini qorumaqda maraqlı olmur. Çünki Osmanlı ilə yeni müharibə təhlükəsi yaranırdı. Rusiyanın cənub sərhədləri çox uzağa çəkilmişdi və bu əraziləri qorumaq baha başa gəlirdi. Rusiya sərkərdələri anlayırdılar ki, Nadir xanın ordusu ilə toqquşmaq Rusiyaya baha başa gələcək. Nadirin hərbi uğurlarını görüb Rusiya imperiyası diplomatiyaya keçir. 1732-ci ildə Reşt şəhərində danışıqlar başlayır. Nadir Səfəvi şahı 2-ci Təhmasibin adından çıxış edir. Lakin faktiki olaraq danışıqlara rəhbərlik edən özü olur. Reşt müqaviləsinə görə Rusiya imperiyası 1-ci Pyotrun Xəzər yürüşündə ələ keçirdikləri torpaqları geri qaytarırdı və rus tacirlərinə İran ərazisində sərbəst ticarət hüququ verirdi. Bu, Nadirin ilk diplomatik qələbəsi idi. 1730-35-ci illərdə isə Nadir xan Təbriz, Ərdəbil, Gəncə, Naxçıvan, Qarabağ, Şamaxı və Bakıya qədər bütün Azərbaycan torpaqlarını Osmanlılardan azad edir. Osmanlılar böyük itkilər verir, Qafqazdan geri çəkilirlər. Nadir artıq sadəcə sərkərdə deyildi. O imperiya quran bir şəxs idi. Bununla da bütün cənubi və şimali Azərbaycan torpaqları yenidən bir mərkəzə, Nadirin hakimiyyətinə tabe oldu. 1736-cı ilin mart ayında Nadir Şah Muğan düzündə böyük bir qurultay çağırdı. Məqsəd yeni dövlətin gələcək idarəçiliyini müəyyən etmək idi. Qurultayda bir çox nümayəndələr Nadiri şah elan etməyi təklif etdilər. Amma Nadir əvvəlcə bu təklifi rədd etdi. Amma nüfuzlu şəxslər və sərkərdələr təkid etdilər. Qurultayda çoxlu səs vermədən sonra tayfa başçıları Nadiri şah elan etdilər və Əfşar sülaləsinin əsasını qoydular. Nadirin bu imtinası sadəcə təvazökarlıq deyildi. Bu siyasi gediş idi.
O əvvəlcə xalqın və nüfuzlu şəxslərin ona zorla şah seçməsini istəyirdi ki, hakimiyyətini qanuni göstərsin. Nadir şah ordusunun gücü ilə Hindistana belə səfər etdi. Oradan Muğal xəzinəsindən Dəryai Nur almazını gətirir. Dünyanın ən böyük kəsilmiş almazlarından biridir. Nadirin adı artıq Asiyanın ən böyük hökmdarları ilə bir sırada çəkilirdi. Amma güc bəzən insanı tənhalaşdırır. Uzun illər döyüş və qələbələr Nadirin xasiyyətini sərtləşdirmişdi. O artıq heç kimə inanmırdı, hətta öz oğullarına belə. Son illərdə onun davranışı qəddarlaşdı. Vergilər artırıldı, xalq narazı idi. 1747-ci ildə Nadir şah öz düşərgəsində sui-qəsd nəticəsində öldürüldü. Nadir şah bizə yoxsul bir türk gəncinin necə dünyanın ən böyük hökmdarlarından birinə çevrilə biləcəyini göstərdi. O, nizamı xaosdan, gücü yoxsulluqdan, imperiyanı isə iradədən yaratdı. Onun həyatı bizə bir dərs verir. Əsl güc qılıncdan deyil, inamdan, ağıldan və iradədən doğur.